Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Rusiyada telekanallar ələ keçirildi. Prigojin danışır. Rusiyada müxtəlif telekanalların yayımına hakerlər tərəfindən müdaxilə edilib və Wagner rəhbəri Yevgeni Prigojinin müraciəti səsləndirilib. Axaras xəbər verir ki, həmin səs yazısında Prigojin Rusiya hakimiyyətinin rüsvayçılığına son qoymağa və əhalini buna qarşı birləşməyə çağırış edir. Qeyd edək ki, az öncə Prigojin Rusiya Müdafiə Naziri Sergey Shoigu'nun Rostova gələrək Wagner'e qarşı artilleriya və hərbi təyyarələrdən istifadə edərək böyük əməliyyat keçirdiyini bildirib. Wagner düşərgələrinə edilən zərbələr nəticəsində yüzlərlə Wagnerçinin öldüyü və yaralandığı iddia olunub. Bunun ardınca Prigojin hərbi çevriliş elan edib və Rostova doğru irəliləməyə başlayıb. Shoigu'nun Rostovdan qaçdığını bildirən Prigojin onu qorxaq da adlandırıb. Hazırda isə onun ordusu ilə Moskvaya getdiyi iddia olunur. Rusiyanın Rostov şəhər polisi qala planı barədə elan edib. Şəxsi heyətə isə tam hazırlıq vəziyyətində olmaları tapşırılıb. Bu barədə sosial şəbəkənin Rusiya seqmentində informasiya dərc olunub. Daxili İşlər Nazirliyinin Rusiya Qvardiyasının bütün heyətinin döyüş hazırlığı vəziyyətinə gətirilməsi, həmçinin Lugansk və Donetsk ildə sərhəddəki postların gücləndirilməsi barədə əmr verilib. Ancaq vəziyyət gərgin deyil, sadəcə şəxsi heyət qaldırılıb və çağırılıb, deyə bildirilib. Bazanın məlumatına görə Rostov vilayətinin bir sıra polis idarələrində işçilərə xəbərdarlıq edilib və səbəbi barədə açıqlama verilməyib. Federal Təhlükəsizlik Xidmətinin Moskva Departamenti də həyəcan siqnalı ilə ayağa qaldırılıb. Bu barədə BBC-nin xüsusi xidmət orqanlarına yaxın mənbəsi məlumat verib. Qeyd olunub ki, Don şosesində Federal Təhlükəsizlik Xidməti Milli Qvardiya qoşunlarının xüsusi çevik reaksiya bölmələrinin dəstəyi ilə yollarda blokpostlar qurulub. Postlarda növbə çəkənlərə isə təhlükə olacağı təqdirdə atəş açmaq barədə əmr verilib. Eyni zamanda texnikada hazırlıq rejimdədir. Lakin bölmələr hələ ki texnikanın çıxarılması ilə bağlı əmr almayıblar. Rusiya Wagner rəhbərinə cinayət işi açdı. Wagner özəl hərbi birləşməsinin rəhbəri Yevgeni Prigojinə silahlı üsyana çağırış faktı ilə bağlı cinayət işi açılıb. Konkret az Qazet.ru nəşrinə istinadən xəbər verir ki, cinayət işi Rusiya Federal Təhlükəsizlik Xidməti tərəfindən açılıb. Həmçinin Rusiya Milli Antiterror Komitəsi Wagner'in rəhbərindən qanunsuz hərəkətləri dayandırmağı tələb edib. Qeyd edək ki, Prigojin Rusiya Müdafiə Nazirliyini Wagner özəl hərbi şirkətinin düşərgələrinə raket zərbəsi endirməkdə günahlandırıb. O, Müdafiə Naziri Sergey Shoigu'nun Wagner özəl hərbi şirkətinin arxa cəbhəsindəki düşərgələrinə zərbə endirmək üçün Rostova gəldiyini açıqlayıb. Rusiya Müdafiə Nazirliyi isə Prigojinin iddialarını təkzib edərək həmin bəyanatı təxribat adlandırıb. Sosial şəbəkələrdə Wagner özəl muzlu hərbi dəstəsinin rəhbəri Yevgeni Prigojinin səs yazıları yayılıb. Türkistan az xəbər verir ki, Prigojin Wagner'in arxa bazılarına Rusiya ordusu tərəfindən sarsıcı zərbələr endirildiyini, yüzlərlə ölən və yaralıların olduğunu bildirib. Bir neçə dəqiqədən sonra yayılan ikinci səs yazısında isə Prigojin faktik olaraq Rusiyada hərbi çevrilişin başlandığını elan edib. Hərbi rəhbərliyin daşıdığı şərt dayandırılmalıdır. Xahiş edirəm, heç kim müqavimət göstərməsin. Müqavimət göstərəni məhv edəcək. Qoşunlarda daha sonra Rusiyada ədalət bərpa olunacaq, Prigojin bildirib. Rusiya Müdafiə Nazirliyi də dərhal açıqlama yayıb. Yevgeni Prigojin adından sosial şəbəkələrdə yayılan Rusiya Müdafiə Nazirliyinin Wagner'in arxa düşərgələrinə zərbə endirməsi ilə bağlı bütün mesajlar və video görüntülər reallığa uyğun gəlmir və informasiya təxribatıdır. Hazırda Wagnerçilərin Rostova doğru irəlilədiyi iddia olunur. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova iyunun 21-də keçirdiyi brifinqdə Rəcəb Tayyip Erdoğanın Türkiyənin Şuşada baş konsulluq açması ilə bağlı son bəyanatına toxunub. Bu barədə Kaliber'in YouTube kanalında növbəti buraxılışında bildirilib. Bu bəyanat və gələcəkdə konsulluğun açılması Rusiya sülhməramlı kontingentinə, eləcə də Azərbaycan və Ermənistan arasında sülh danışıqlarına təhlükə yaradırmı, deyə URA.ru xəbər agentliyinin Rusiyalı jurnalisti sual verib. Maria Zaxarovanın suala cavabının giriş hissəsi diplomatik cəhətdən qüsursuz olub. İstənilən yerdə, xüsusən Şuşada, konsulluq idarələrinin açılması məsələsi ikitərəfli münasibətlərin mövzusu olaraq qalır. İndiki halda bu, Bakı və Ankara arasında olan məsələdir, deyə o bildirib.
Hər şey sanki Azərbaycanın suverenliyinə və ərazi bütövlüyünə hörmət çərçivəsindədir. Lakin bu cavabın yalnız birinci hissəsidir. Bunun ardınca Zaxarova başqa açıqlamalar verib. Eyni zamanda biz məsələnin İrəvan üçün həssas yönünü başa düşürük. Biz təmaslarımızda bir-birimizin maraqlarını nəzərə almağın vacibliyini və Azərbaycan-Ermənistan kimi Türkiyə-Ermənistan münasibətlərinin də normallaşması prosesinin vacibliyini vurgulayırıq, deyə o əlavə edib. Rusiya Azərbaycanı Laçın dəhlizini açmağa çağırdı. Moskva, Bakı və İrəvanla təmaslarda Laçın dəhlizi ətrafında vəziyyətin nizamlanması istiqamətində fəaliyyətlərini davam etdirəcək. Türkistan As xəbər verir ki, bu barədə Rusiya Xarici İşlər Nazirliyindən bildirilib. Rusiya Bakını Laçın dəhlizi boyunca nəqliyyatın hərəkətini tamamilə açmağa çağırır. Rusiya Federasiyası Ermənistan-Azərbaycan sərhədinin delimitasiyası üzrə ritmik işin vacibliyini qeyd edir. Lazimi məsləhətçi yardımı göstərməyə hazırdır. Məlumatda qeyd olunub. Paşinyan Ərdoğanı nəhədiyyə edib. Belə hadisələrlə bağlı məlumatlar dövlət sirrini ehtiva edən satınalma planına daxildir. Ona görə də bu məlumat dərc oluna bilməz. Konkretas xəbər verir ki, bu sözlər Ermənistan Başnaziri Aparatının Nikol Paşinyanın Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğana andiçmə mərasimində konkret nə hədiyyə etdiyi barədə Sputnik'in sualına cavabında əksini tapıb. Bildirilib ki, tədbirdə iştirak çərçivəsində məmurların protokol xərcləri hesabına malların, hədiyələrin alınması həyata keçirilib. Qeyd edək ki, qeyri-rəsmi məlumata görə Paşinyan Ərdoğana Türkiyə liderinin rəsmi həcc yolundan xalça hədiyyə edib. Ermənilər yenə ərazilərimizdə sülh məramlarının müşahidi ilə qanunsuz daşımalar edirlər. Qanunsuz erməni silahlı birləşmələri Azərbaycan ərazilərində müvəqqəti yerləşmiş Rusiya sülh məramlı kontingentinin müşahidi ilə qanunsuz daşınmalarını davam etdirir. Türkistan As xəbər verir ki, bununla bağlı video görüntülər Telegram kanallarında yayılıb. Görüntülərə əsasən ermənilərə məxsus yük və minik avtomobillərinin sülh məramları müşahidi ilə Azərbaycan ərazilərində maneəsiz hərəkəti davam edir. Prigojinin ordusu gəlir. 80 kilometr uzunluğundadır. Wagner'in hərbi maşın karvanı Novoşaxtinsk keçid məntiqəsindən keçir. Kolonun uzunluğu təxminən 50 kilometrdir. Axaras xəbər verir ki, bu barədə Don't Stop War Telegram səhifəsi məlumat yayıb. Bildirilib ki, Rostovda keçid məntiqəsində də vəziyyət eynidir. Zirehli texnikanın uzunluğu 80 kilometrə çatır. Sərhədçilər prosesə qarışmayıb. Əvvəlcə 2 tank Novoşaxtinskə yaxınlaşdı. Wagnerçilər çıxdı. Sərhədçilərlə danışdılar. Mani olmamağı söylədilər. Oturdular və yola düşdülər, məlumatda deyilib. Ukrayna bundan istifadə etdi. Böyük hücum gözlənir. Prigojinin vəziyyəti pozmaq üçün təxribatlarından istifadə edən Ukrayna hakimiyyəti Baxmutun taktiki istiqamətində Dəniz Piyadalar Korpusunun 35-ci və 36-cı briqadasının hissələrini hücum əməliyyatları üçün başlanğıc xəttində cəmləşdirir. Bu barədə Rusiya Müdafiə Nazirliyinin məlumatında deyilir. Cənub qüvvələrinin hərbiçiləri düşməni hava və artilleriya zərbələri ilə darmadağın edir, deyə Müdafiə Nazirliyinin məlumatında deyilir.